kapınla aşık ve eyle kerem. Aceldim kapıma aşık ve eyle kerem. Beni tavşur bu gece sahib elem kardeşim var. Var bir cehazetim, kabul etse şad olan. Derdimi söyleyerem, cud-i kerem kardeşuva. Döymerem özge kapı, atmarem el özcesine, atmışam elveli kolları gelen kardeş var. Nasıl bereket versin? Ya Allah. Ya Allah. Ya Allah. Ya بل السلامة فيها أعجب الأجاب ليس الجمال بأسباب تزينها إن الجمال جمال العقل وال ليس الغريب غريب الشام واليمني إن الغريب غريب اللحد والكفن ليس الغريب غريب الشام واليمن إن الغريب غريب اللحد والكفن ليس اليتيم الذي قد مات والده إن اليتيم يتيم العلم والحسب Ya Allah. Bugün istiyorsan bir tane daha. Ya Allah. Oradan gel beni oradan. Oradan inşallah olsun. Ya koş felkar ben vecil sen. Ya koş felkar ben vecil sen. Aleyhisselam ikşif karbi bi hakki ahikal Hüseyin aleyhisselam ağama kurban olum gözlerine müşter ya
Baksandan o çaryam, bakmasan da o çaryam. Ayrı daşımdan o kat. Maşallah. Ayrı daşımdan o kat vur güzelim düzmeni. Mehdi gelen çuçada doğra meni düz meni. Sağ olsun. Ayrı daşımdan o hayat. Vur güzelim düz meni. Mehdi gelen çuçada doğra meni. Düz məni aşığın, aşığın olmuş mələk, mən kiməm ey banəmək. Səni mən necə sevə bilərəm, layiq deyiləm, İmam-ı Zaman ağa. Mən kiməm aşıqın olmuş mələk, mən kiməm ey banəmək, bağır bağla qara zülfə çək, məndən ayır üz məni. Bağla ya çek, menden ayır üz məni. Sadık. Sadık. Zahir kardeşimin dini can okuyuram. Qoy evinə imamı zaman ağa nəzər eləsin. Neçə ildir ah şam kimi yanıram, yanıram. Sorağı bir pervaneden alıram Mehdi. Ay, sorağı bir pervaneden alıram Mehdi. Emin ebel fezle hatir, ya da salihen Mehdi. Bizlere de bir nezer eyle, emin ebbasa hatir. Özüm demisən əmimin adı gələn yerə mən də gələrəm. Əmvəl xatir bizə də bir bax. Burada oturan dəyərli qardaşlarıma da bir bax. Sənin bir baxışın vallahi billahi həyatımızı, yaşayışımızı, hər şeyimizi dəyişər. Kimdi Abbas? Kimdi Abbas? O ki eşkində sabit qədəm oldu. Rədd edib düşmənə mannaməsini möhtərəm oldu. Mürtəzə tək ələm oldu, ələ qəddi ələm oldu. Su kənarində zədəm uzun qol qələm oldu. Yazılan kullar var kurbanayı. Ay su kenarında sedemsuz uzun kol kalem oldu. Rozakhan evinde, Meddah evinde, Mersiyakhan evinde, değerli kardeşimin evinde bu kəlməyle nerebilirəm. İnşallah Hacı tezliklə şefaat apar. Amin. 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 Allah bizi İmam Hüseyin qapısında ədəbli nökər eləsin. Amin. Ədəbimizlə ucala, həmişə, həmişə, hər zaman əbəlfəzi əbəlfəz eləyən bəs nə idi? Onun ədəbi idi. Onun ədəbi idi.
Burada səhv eləməsəm rəhmətli müstərdəndir bu beyt. İmam Hüseyn onun başını aldı dizinə. Onun gözlərinin qanını sildi. Qum ya xaricay. Ya sahib əlivai. Qum istəcib duayı. Baxdı. Ağa öləndə ona banu-i kəniz anlar. Banu-i əziz anlar. Ağa öləndə ona banu-i əziz anlar. Hüseyin bu sirri fiziyə ver, nocərə kəniz anlar. Mən razı deyiləm zəhra balalar mən ağlasın. Mən razı deyirəm Zəhran Zeynəb mən ağlasın. Mən izləyirəm mənə də bizə ağlasın. Ay qardaş. Salam aleyküm.